Bismillah. Salam, hər vaxtınız xeyir olsun dəyərli izləyicilərim. Sizlərlə kanalımda yenidən görüşdüyümdən məmnunam. Bu dərsimdə mən sizlərə ingilis dilində testlərin yazılma qaydasını təqdim edəcəm Allahın izniylə. Mövzumuz əmiza mövzusudur. Gördüyünüz kimi artıq 12-ci dərsi mən sizlərə məmnuniyyətlə təqdim edirəm. Öncəki dərsləri izləmişsinizsə, yəqin ki sizə məlumdur ki kanalımdakı bu formatda olan dərslərin qaydasına uyğun olaraq mən sizlərə iki hissədən ibarət olan dərs təqdim edəcəm inşallah. Dərsimizin ilk hissəsində mən öncəki dərsimizdə ev tapşırıq olaraq təqdim etdiyim testlərin izahını sizə təqdim edəcəm. Yəni düzgün cavablarını və yanlış cavablarını sizə təqdim edəcəm və dərsin sonunda hər zaman olduğu kimi yenə növbəti dərs üçün hazırlayacağınız ev tapşırığını təqdim edəcəm inşallah. Bildiyiniz kimi əmiza mövzusunda mənim kanalımda həmçinin qrammatik qaydanın izahı mövcuddur. Siz buyurub playlistlər bölməsində keçid edib xüsusən bu mövzu üçün ayırdığım playlistin ilk dərsindən başlamaqla bütün dərslərdən yararlana bilərsiniz. Həm qrammatik qaydanın izahı təqdim edilmişdir, həm də ilk dərsdən başlayaraq 12-ci dərsə qədər olan bütün dərslər ardıcı olaraq təqdim edilmişdir. Əgər kanalıma yeni qoşulmuşsunuzsa, buyurub bəhs etdiyim həmin dərslərdən yararlana bilərsiniz. Eləcə də kanalımdakı playlistlərdə digər dərslər də sizə təqdim edilmişdir. İstədiyiniz mövzunun playlistinin bütün dərslərindən faydalana bilərsiniz. Beləliklə, dəyərli izləyicilər, buyurun, bismillah deyib, keçid alaq dərsimizin ilk sualına. 91-ci testlə davam edirik. Make up a sentence. Cümlə qurun. Ümumiyyətlə, bilirsiniz ki, istənilən bir testi yerinə yetirərkən siz şərti diqqətlə oxumalısınız. Çünki bəzən olur ki, öyrəncilər şərti diqqətlə oxumaması səbəbindən yanlış cavab seçir və bu da ümumilikdə imtihanın nəticəsini balını aşağı yendirir. Bu səbəbdən sizdən rica olunur, diqqətlə şərti, bütün testlərin şərtini oxuyasınız. Burada cümlə qurmaq tələb olunur. Boy, the note is room in the. Baxaq variantlara, A bəndindəki ardıcılığa baxaq. The room is not the boy in. Gördüyünüz kimi ardıcıllıq doğru olmadığı üçün biz A bəndini doğru cavab olaraq seçə bilmərik. B bəndinə baxaq. The boy is in the not room. B bəndi də doğru deyil. C bəndinə baxaq. The boy is not in the room. C bəndi doğru cavabdır. D bəndinə baxaq. The boy not is in the room. Burada C bəndindən fərqli olaraq is not deyil, not is yazılmışdır. Bilirsiniz ki, not əmizadan sonra yazılır. Bu səbəbdən də D bəndi yanlışdır. Beləliklə, doğru cavab C bəndidir. Yenidən təkrarən oxuyum. The boy is not in the room. Və alınmış cümlənin tərcüməsi oğlan otaqda deyil deməkdir. Keçid alaq növbəti testdə. Choose the correct form of the verb to be. To be fiilinin düzgün formasını seçin. I clever. Bilirsiniz ki, I əvəzliyi ilə yalnız am istifadə olunur, yəni B bəndində təqdim edilmiş am istifadə olunur. Bu səbəbdən biz bu variantı düzgün cavab olaraq seçirik. Alınmış cümlə I am clever cümləsidir və tərcüməsi mən ağıllıyam deməkdir. A bəndindəki to be məstər formu olduğu üçün seçilmir. Is yalnız he, she əvəzliklərlə istifadə olunduğu üçün seçilmir. I isə cəm formada olan we, you, they əvəzliklərlə istifadə olunur. Bu səbəbdən D variantı da seçilmir. Beləliklə, doğru cavab B bəndidir. I am clever.
Keçək növbəti testdə çöldək correct variant. Düzgün variantı seçin. Is a pupil, name is Pete. Variantlara diqqət edək. He is a pupil, his name is Pete. Doğru cavab budur. Alınmış cümlələrin tərcüməsi o şagirddir, onun adı Pete'dir. Digər variantlara baxaq görək, niyə doğru cavab olaraq seçə bilmərik. She is a pupil. Ola bilsin, bəzi şəxslər tam bilməsin, Pete adı oğlan adıdır, qız adıdır. Fərz edək ki, bu qız adıdır. She is a pupil seçmək olardı. Amma they söz əvəzliyi burada onların cəm şəkildə olduğu üçün və burada Pete təkdə olan şəxs olduğu üçün biz hər iki səbəbdən həm Pete'in oğlan adı olduğu üçün biz she seçə bilmərik, həm də they cəm formada olduğu üçün biz Pete B bəndini seçə bilmərik. C variantına baxaq. Her is a pupil. Her onun qadın cinsi deməkdir, amma burada he is a pupil olmalıdır. Her bu cümlə üçün yanlış seçimdir. His name is Pete sözü isə burada doğru seçilmiş olardı, əgər her sözü doğru olmuş olardısa. Bu səbəbdən də biz C variantında doğru cavab olaraq seçə bilmərik. They is a pupil. Onların burada da they əgər şagirdlər olsaydı da belə bu zaman they olmalıydı. They düzgün cavab deyil. Her name is Pete. Pete oğlan adı olduğu üçün biz her seçə bilmərik. Bu səbəbdən də D variantı da yanlışdır. His a pupil. His olmur. His onun kişi cinsidir. Burada his olmalıydı. Bu səbəbdən də biz bu variantı seçə bilmərik. Həmçinin her name is Pete. Pete oğlan adı olduğu üçün her sözünü də seçə bilmərik. Bu səbəbdən də yanlış variantdır. Beləliklə doğru cavab A variantıdır. He is a pupil, his name is Pete. O şagirddir, onun adı Pete'dir. Keçək növbəti testdə to the synonym to the underlined word. Altına xaç çəkilmiş söz üçün sinonim seçin. The maiden's tower is an ancient castle. Qız qalası qədim qaladır. Və burada ancient sözünün, qədim sözünün antonimi, sinonimini seçməliyik. Sözlərin tərcüməsini sizə təqdim edim. Large, geniş, narrow, dar, ensiz, modern, müasir, old, yaşlı, köhnə, beautiful, gözəl. Gördüyünüz kimi ancient, qədim sözünün sinonimi old olduğu üçün, yaşlı, köhnə olduğu üçün biz D variantına doğru cavab olaraq seçirik. Əgər şərtində, testin şərtində antonim deyilmiş olsaydı, biz modern sözünü seçmiş olacaqdıq. Amma şərtdə, gördüyünüz kimi diqqət etmək gərəkdir sualın şərtinə deməliklə. Deməli, beləliklə biz sinonim olduğu üçün ancient sözünün, qədim sözünün sinonimi olaraq D variantındakı old sözünü seçirik. Keçək növbəti testdə match the words to their definitions. Sözləri onların xarakteristikasına uyğunlaşdırın. Rule, ümumiyyətlə rule xətkeş sözündə də mənasında da istifadə edilir. Belə həmçinin rule hakimiyyətdə olan şəxs mənasında da istifadə olunur. A troop, ordu, a century, yüzillik, əsr. A group of military people, bir qrup hərbi şəxs. Bu ifadə ikinci
sözdə olan etrup ordu sözünə uyğun gəldiyi üçün biz 2A seçirik. Və burada variantlarda yalnız C bəndində 2A vardır. Digər sözlərə baxaq. A person who governs. O şəxs ki, hansı ki, hakimiyyətdədir. Bu söz a rule sözü ilə uyğun gəldiyi üçün biz 1 üçün B seçirik. Və 100 years. 100 il sözü də ifadəsi də century sözü ilə uyğun gəldiyi üçün 3 üçün də C seçirik. Beləliklə, doğru cavab C variantıdır. Növbəti testə baxaq. To the correct form of the verb to be. To be fiilinin düzgün formasını seçin. His grandmother and grandfather old. Onun nənəsi və babası yaşlıdırlar. Burada iki nəfərdən bəhs edildiyi üçün biz D variantındakı A formasını seçirik. Alınmış cümlə his grandmother and grandfather are old deməkdir və tərcümədə onun nənəsi və babası yaşlıdırlar deməkdir. A bəndindəki is düzgün variant deyil, çünki yalnız grandmother-dən və yaxud yalnız grandfather-dən söhbət getsəydi, bu zaman is olacaqdı. Burada iki nəfərdən bəhs edildiyi üçün biz A bəndini, A və A formasını seçirik, yəni D bəndini. B bəndindəki be məsdər forma olduğu üçün düzgün cavab olaraq seçilməməlidir. C bəndindəki M isə yalnız I əvəzliyi ilə istifadə olunduğu üçün seçilməməlidir. Beləliklə, doğru cavab D bəndidir. His grandmother and grandfather are old. Növbəti testə baxaq. Choose the question to the underlined part of sentence. Cümlənin altından xətt çəkilmiş hissəsi üçün sual seçin. Mrs. Smith's husband is 40. Mrs. Smith'in həyat yoldaşının 40 yaşı var. Burada biz elə bir sual seçməliyik ki, cavabda 40 sözü olsun. Buna bənzər testləri sizə təqdim edərkən xatırlayırsınızsa, sizə demişdim ki, əgər altına xətt çəkilmiş söz soruşulursa, sualda həmin 40 soruşulmamalıdır. Beləliklə, C variantındakı 40 olduğu üçün biz bu variantı düzgün cavab olaraq seçə bilmərik. Tərcüməsinə də baxaq. Whose husband is 40? Onun kimin həyat yoldaşının 40 yaşı var? Elə cavab olaraq 40 olduğu üçün, yəni biz qısa dialoq alındırsaq belə 40 özü soruşulduğu üçün biz bu C variantını seçə bilmərik. Digər variantlara baxaq. How is her husband? Onun həyat yoldaşı necədir? Və qısa dialoq alındırarkən biz 40 cavab versək görürük ki, uyğunluq yoxdur. Onun həyat yoldaşı necədir? Və cavab 40. Gördüyünüz kimi burada necə olduğunu soruşur, yəni əhval ruhiyyəsini, özünü necə hiss etməsini soruşur. Burada isə cavab olaraq yaşını dediyi üçün biz A bəndini seçə bilmərik. B bəndinə baxaq. How old is her husband? Onun həyat yoldaşının neçə yaşı var? Və cavab 40 deyilə bildiyi üçün biz B bəndini doğru cavab olaraq seçirik. C bəndini az öncə sizə təqdim etdim izahını. D bəndinə baxaq. What is her husband? Onun həyat yoldaşı nəçidir? Bilirsiniz ki, what deyə soruşulduqda əsasən cansız əşyalar soruşulur, amma yeganə haldır ki, insan üçün what deyə soruşulur, bu onun peşəsidir. Burada peşəsi soruşulduğu üçün, amma əslində cümlədə onun yaşından bəhs edildiyi üçün biz
D variantını seçə bilmərik. Y bəndinə baxaq. How is old her husband? Burada qrammatik cəhətdən yanlışlıq vardır. Çünki yaş soruşulduqda how old soruşulur və how ilə oldun arasında heç bir söz yazılmamalıdır. Yəni burada is sözünün yeri doğru seçilməmişdir. Bu səbəbdən də Y bəndi seçilməməlidir. Yəni B bəndindən fərqli olaraq Y bəndində sözlərin yeri dəyişil olduğu üçün doğru cavab olaraq seçilmir. Beləliklə doğru cavab B bəndidir. How old is her husband? Her husband is 40. Onun həyat yoldaşının neçə yaşı var? 40 yaşı var. Doğru cavab B bəndidir. Complete the sentence. Cümləni tamamlayın. The flag of Azerbaijan is Azərbaycanımızın bayrağının rəngləri soruşulur. Burada digər variantlara baxmağa belə ehtiyac yoxdur. Çünki hər birimiz bilirik ki, Azərbaycanımızın bayrağı mavi, qırmızı və yaşıl rənglərindədir. Beləliklə doğru cavab C variantıdır. Digər testə baxaq. Make up a dialogue. Dialog qurun. Burada cümlələrin tərcüməsini sizə təqdim edim. Sonra ardıcıllığına baxarıq. English and French. İngiliz və fransız dilləri. What is the official language in Canada? Kanadanın rəsmi dili hansıdır? What languages are they? Onlar hansı dillərdir? There are two official languages in Canada. Kanadada iki rəsmi dil vardır. Burada ardıcılığa baxaq, A bəndinə baxaq. English and French, what is the official language in Canada? Gördüyünüz kimi burada ilk öncə dillərdən bəhs edilir, sonra soruşulduğu üçün heç davamına baxmağa ehtiyac yoxdur. Bu səbəbdən biz A variantını seçə bilmərik. B bəndinə baxaq, what is the official language in Canada? There are two official languages in Canada. What languages are they? English and French. Gördüyünüz kimi ilk öncə hansı dillərin olduğu soruşulur. Sonra Kanada'da iki rəsmi dilin olduğu cavab verilir. Və onlar məhz hansıların olduğu yenə dəqiqləşdirilir. Və İngiliz və Fransız dilləri olduğu deyildiyi üçün biz B bəndini doğru cavab olaraq seçirik. C bəndinə baxaq. What language are they? What is the official language in Canada? Gördüyünüz kimi ilk öncə məhz hansı dillərin dəqiqləşdirildiyini soruşulur. Sonra Kanadanın rəsmi dili soruşulur. Gördüyünüz kimi ardıcıllıq uyğun deyil. Ona görə də biz bu bəndi də seçə bilmərik və digər variantlarda baxmağa dəyməz. Yəni digər cümlələrə. D bəndinə baxaq. What language are they? There are two official languages in Canada. Burada da məhz hansı dillərin soruşulur, dəqiqləşdirilmək üçün soruşulur. Sonra iki dil deyilir və sonra English and French, İngiliz və Fransız dilləri. Sonra sonda isə soruşulur ki, hansı dillərdir Kanadada rəsmi dillər. Dil haqqında bəhs edilir, sonra dil soruşulduğu üçün biz D variantını seçə bilmərik. Sonuncu Y bəndinə baxaq. What is the official language in Canada? English and French. Burada rəsmi dil soruşulur, İngiliz və Fransız dilləri olduğu deyilir. Sonra deyilir ki, onlar hansı dillərdir? Artıq İngiliz və Fransız dilindən bəhs edilmişdir. Sonra onun hansı dillərin dəqiqləşdirildiyi soruşulduğu üçün biz bu bəndi də doğru cavab olaraq seçə bilmərik.
Beləliklə, doğru cavab B bəndidir. What is the official language in Canada? Kanadanın rəsmi dili hansıdır? There are two official languages in Canada. Kanadada iki rəsmi dil vardır. What languages are they? Onlar hansı dillərdir? English and French, Fransız dili dilləri. Beləliklə, doğru cavab B bəndidir. Sonuncu, 100-cü testə baxaq, yəni dərsimizin ilk hissəsi üçün olan sonuncu testə baxaq. Choose the correct word. Düzgün sözü seçin. A is a building with many floors. Bu, yəni bəhs edilən söz, çoxlu mərtəbədən ibarət olan binadır. Variantlara baxaq və tərcümələrini təqdim edim. Skyscraper, göydələn, monument, abidə, heykəl, ladder, nərdivan, avenue, geniş küçə. Gördüyünüz kimi burada skyscraper, yəni göydələn sözü uyğun gəldiyi üçün bilirsiniz ki, göydələn hündür mərtəbəli, çoxlu mərtəbələrdən ibarət olan bina olduğu üçün biz A variantını doğru cavab olaraq qəbul edirik və alınmış cümlə A skyscraper is a building with many floors cümləsidir. Tərcüməsi göydələn çoxlu mərtəbədən ibarət olan binadır deməkdir. Dəyərli izləyicilərim, dərsimizin ilk hissəsini məmnuniyyətlə sizlərə təqdim etdim. Ümid edirəm, sizlərə çətin olan test qalmadı. Və indi isə keçid alaq dərsimizin sonuncu bölməsinə. Bu bölmədə mən sizlərə növbəti dərs üçün təqdim edəcəyim ev tapşırığını ekranlarınıza gətirəcəm və sizlərdən rica edirəm dəftərlərinizdə və yaxud da hər hansı bir bloknotda düzgün hesab etdiyiniz cavabları qeyd edəsiniz. İnşallah növbəti dərsimizdə mən məhz bu dərsdə ev tapşırıq olaraq təqdim etdiyim testlərin yenə izahını təqdim edəcəm və bu zaman siz yoxlaya bilərsiniz ki, testlərin düzgün cavabını yazmışsınız ya yox. Beləliklə, dəyərli izləyicilər, buyurun keçid alaq dərsimizin sonuncu ev tapşırığı bölməsinə. Thank you.
Dəyərli izləyicilərim, məmnuniyyətlə hazırlayaraq təqdim etdiyim dərsimi ümid edirəm, bəyənmiş oldunuz. Əgər bu belədirsə, rica edirəm, böyük əziyyətlərlə başa gələn dərsimin əziyyətinə hürmət olaraq eləcə də kanalıma dəstək olmaq üçün rica edirəm dərsimi like etməyi unutmayın. Eləcə də fikir və təkliflərinizi şərhlər bölməsində yaza bilərsiniz. Həmçinin kanalıma hələ də abunə olmamısınızsa, rica edirəm abunə olub zıngır işarəsini seçməyi unutmayın ki, mən inşallah ki, Allahın izniylə hər gün təqdim edəcəyim dərslərdən sizlərə bildirim gəlsin və sizlər dərslərə qoşulub mütəmadi olaraq izləyə bilərsiniz. Eləcə də dərslərimi tanıdığınız şəxslərə tövsiyə edə bilərsiniz. Hansılar ki, ingilis dilini öyrənməkdə çətinlik çəkirlər, məhz həmin şəxslərə rica edirəm dərslərimi tövsiyə edəsiniz. Dərsimi sona qədər izləyən hər bir şəxsə ayrı-ayrılıqda təşəkkürümü bildirirəm. Siz buyurub kanalımdakı digər dərslərimdən də yararlana bilərsiniz. Mən isə inşallah ki, söz verdiyim kimi sizlərə növbəti dərsləri hazırlamaq üçün bugünlük sizdən ayrılıram. İnşallah növbəti dərslərimizdə görüşərik Allahın izni ilə. Sağ olun, salamat qalın və Allaha əmanət olun.